Yəni xüsusi Cənubi Qafqaz Komitəsi, düzdürmü? 1917 gələn dəfə bunları bir soruşacağım. 1917 martın 9-undan qalıb oktyabrın 25-nə kimi komitə. Yəni ki, bu xüsusi Cənubi Qafqaz Komitəsi. Eşidirsiniz? 1917 il martın 9-undan oktyabrın 25-nə kimi. Bu belə. İkinci, Qafqazya Komissarlıq. 1917-ci il noyabrın 11-dən 1918-ci il fevralın 10-na kimi bu oldu komissarlıq. Anlaşıldı. Demək, bax, bunlar dağlıda rədd vermişdir. Demək, Seyim, Qafqazya Seyimi 1918-ci fevral ayının 23-dən demək, fevral ayının 23-dən 1918-ci mayın 26-sına kimi. Mayın 26-sında Gürcüstan Federasiyanın tərkibindən çıxdı və Federasiyada qalmışdı ki, Gürcüstan Federasiyada əsasən demək, bu Qafqaz ölkələri idi da, yəni Cənubi Qafqaz idi ki, və may ayının 28-də 1918-ci mayın 28-də Cumhuriyyət yaradıldı. Yəni ki, indi diqqətlə mənə qulaq asın. Burada biz böləcəyik. Gəncə dövrü, Tiflis dövrü, Bakı dövrü, yaxud birinci hökumət kabineti, ikinci hökumət, üçüncü hökumət. Demək olar, burada əsasən 5 hökumət kabineti var idi. 5 hökumət kabineti olacaq. Biri demək 1, 2, 3 Xoyski idi. Yəni ki, uşağı başında duran 4, 5 Nəsib bəy, Yusuf bəyli idi. Düzdür uşaq? Burada əsasən Xoyskinin dövründə 1, 2, 3 başladı. Birinci hökumət kabineti 1918-ci il mayın 28-dən iyun ayının 17-sinə kimi olmuş uşaqlar. Birinci hökumət kabineti 1918-ci il mayın 28-dən iyun 17-sinə kimi olmuşdu. Demək, 1918-ci il mayın 28-də İstiqlaliyyət Bəyannaməsi elan olundu. İstiqlaliyyət Bəyannaməsində 6 maddə var idi. Burada, yəni şu uşaqlar qəbulda ən çox sual düşür. Nə? Bütün hamı ilə Azərbaycan Respublikası dostluq münasibəti sərhədsiz. Yəni ki, məsələn, Amerika ilə sərhəd qonşusu deyil, amma Amerika ilə də diplomatik əlaqə saxlaya bilər Azərbaycan. Orada bir dənə söz var. Yazır ki, yalnız Azərbaycan yəni ki, Cumhuriyyəti yalnız sərhədlər olan dövlətlərlə əlaqə saxlayacaq. Bu səhv variantdır, anlayırsınız. O deməkdir ki, Azərbaycan Respublikası bütün ölkələrlə diplomatik əlaqə saxlaya bilər. Uşaqlar, birinci hökumətdə burada İstiqlaliyyət Bəyannaməsində yazır ki, ailə hakimiyyət burada, orada 6 ay söhbəti yoxdur, amma əvvəllər biz götürəndə deyirdik, Məclislər Məclisi çağırılmalıydı. Məclislər Məclisi çağırılana qədər, burada demək uşaqlar, Milli Şura olmalıdır. Milli Şuranın da qarşısında öhdəlik götürən müvəqqəti hökumət olmalıdır. Anlaşıldı. İndi baxın, 1918-ci il mayın 28-dən iyun 17-də birinci hökumət kabineti hadisələr başladı. Batum müqaviləsi, artıq məlumatınız var ki, 1918-ci il iyunun 4-də, 4-cü maddəsinə görə lazım gəldikdə bizə, demək uşaqlar, yəni dostluq müqaviləsi idi. Osmanlı ilə dostluq müqaviləsi idi ki, lazım gəldikdə bizə hərbi yardım edəcək Türkiyə və demək, faktiki olaraq, yəni ki, etdilər. Demək uşaqlar, Batum müqaviləsi birinci hökumət kabinetinin dövrünə düşür və bu Tiflis dövrünə düşür. Nəyə görə? Çünki iyun ayının 16-sında Tiflisdəyim. Tiflisdə iyun ayının 16-sına kimi Tiflisdə olub buranın hakimiyyəti. Batum müqaviləsini götürdü. Birinci hökumət kabineti, düzdürmü? Gəncəyə köçməsi. İyun ayının 16-sı, düzdürmü? Gəncəyə köçməsi iyun ayının 16-sında Gəncəyə köçürdü. Bu birinci hökumət kabinetinin dövründə baş vermişdi. Demək olar, iyun ayının 17-sində hökumət kabineti istefaya getdi. Demək, indi burada mənə nə lazımdır uşaqlar? Birinci hökumət kabineti istefaya getməsinin səbəbi buradakı, yəni ki, Osmanlıların bura olmasıdır da, yəni ki, tam olaraq, yəni uşaqlar, buradakı hakimiyyətini qəbul etməməsi idi ki, və bunların istefaya getməsinə səbəb oldu. İyun böhranı baş verdi.
və 1900